7 yaşımdan bu idman növünü sevmişəm. İlk addımlarım Sumqayıt şəhərində Rafael Məmmədovun rəhbərliyi altında başlayıb. Özüm 6-7 yaşımda Bruce Lee'nin filmlərinə baxırdım və sevgim karateye oradan yarandı. 1994-cü ildə ilk medalı əldə eləmişəm və bu Kostrama şəhərində keçirilib. Bu yarışa çox çətinliklə gedib çıxmışdım. Demək olar ki, yığma komanda yollanmışdı bu yarışa. Mən maddi cəhətdən çətinliyim olduğuna görə və valideynim evdə nişan üzüyünü və qırqızlığını satıb bu yarışa yollanmışdı və atamla bu yarışa yollandım. Yarışa 2 saat qalmış çatdım yarışa və əynimi soyundum, geyindim, qızışdım və yarışa başladım və bu yarış mənim üçün uğurlu oldu və finala vəsiqə qazandım. Finalda da öz həm yerlimiz idmançımıza qalib gəldim, hansı ki müəllimlər düşünürdü ki, bir nömrəli idmançı odur, onu yollamışlar və çətin də olsa qızıl medalı əldə elədim və bundan sonra 1997-ci ildə karate yığma komandasına dəvət aldım və indiyənə qədər olsun ki, şükürlər olsun ki, həmən yığma komandadayım və əvvəllər necə ki, ən balaca yığmadan mən sayılırdım yaş cəhətindən, amma indi artıq 31 yaşım var və yığmanın ən, necə deyərlər, o zaman idmançısı mən sayılıram. Mən idman aləmində düzdür müəllimlərimin öz yeri, amma mənim atam ümumiyyətlə ailəmiz mənim üstümdə çox böyük əziyyət olub. Çünki hamı baxır internetdə, filmlərdə və yaxud realda ki, Rafael gözəl həyat yaşayır, amma Rafael bu həyatı bura qədər, yəni qalxmağında Rafael nələr, yəni ki, elə şeylər var ki, pərdə arxasında görünən şeylər var, amma elə şeylər var ki, heç kim onu bilmir pərdə arxasında. Amma Rafael olduğuna görə 7 yaşından əziyyət çəkib, məşqlərdən sonra dərhal evə gedərdi, yemək yeyərdi və axşam məşqlərində atam mənə evdə, necə deyirlər, quruşa düzəltmişdi, makivara düzəltmişdi və koridorda o vaxtlar turnik düzəltmişdi. Normal uşaqlar hər gün, yəni həyətə düşəndə mən normalda həyətə düşə bilmirdim. Mən məşq eləməsəydim və məni saatla buraxırdılar, 2 saat buraxırdılar və o 2 saatında mən qaçırdım, futbol oynayırdım. Bu bir yandan mənə xeyir idi. Yenə də fiziki cəhətdən özüm hiss eləməsəm də uşaq vaxtı, amma fiziki cəhətdən mənə çox kömək olurdu və buna görə mən ailəmə çox sağ ol demək istəyirəm. Dünya çempionu, Avropa çempionu olmağı, bura gəlməyimdə çox böyük əziyyətim olub. Həm ailəmin, həm özümün. Elə bir momentlər olub ki, mən Sumqayıt şəhərində boya başa çatmışam və bizdə maddi cəhətdən imkan olmadığından həmişə ayaq üstə gedirdim ki, o vaxt Məmməd Əmin var idi, bir nizami verim və qaydanda 20 yanvarda 3-4 dənə pıraşka alıb yiyim ki, canımda neysə olsun. Bu qıraqdan gülməli olsa da, amma bu çox çətinliklərlə olub, amma hər bir saniyəmə, o günümə də, bu günümə də şükür edirəm ki, Allah Taala bizə belə gözəl günlər qismət eləyib və düşünürəm ki, hələ bizim qələbələrimiz, sevinc, göz yaşlarımız qabaqdadır. İdmançı üçün bir yarış, bir gün belə məşqi buraxmaq bu öz gec-tez nəticəsini verir və həmən ərəfələrdə mənə çox çətin oldu. Mən Dünya Avropa çempionatını televiziyadan izlədim və göz yaşlarımı saxlaya bilmədim. Hamı həmən anlarda həm mənim bəzi yaxınlarım və uzaqdan eşidirdim ki, internetdə də oxuyurdum ki, artıq Rafaelin yaşı gedib idmana atmaq vaxtıdır və müəllim kimi fəaliyyət göstərsin. Amma mən bunlara sınmadım, mən bunlara dözdüm. Şükür olsun Allahın köməkliyi ilə zədəmi sağaltdım bir ildən sonra və yenidən Avropa çempionatına yollandım 2015-ci ilin mart ayında və göz yaşlarım necə deyərlər, o özümdən asılı olmayaraq orada 2 rəqibimi qalib gəldim. Həm İtalyan idmançısına və Alman idmançısına qalib gəldim və göz yaşlarımı saxlaya bilmədim və öz çempionluğumu öz ölkəmə necə deyirlər, həsr elədim. Amma belə idman baxımından niyə görə seçilirəm bəzi idmançılar, çox idmançılardan mən indi üzərimdə çox işləmirəm. Mən artıq uşaqlıqdan üzərimdə çox
üzərimdə çox işləyirəm. Halbuki mənim 7-8 yaşımda, 9 yaşımda mənim ağıl cəhətdən o qədər fikirləşməsəm də, amma mənim müəllimlərim və valideynlərim sağ olsun ki, o vaxtları məni məşq eləməsəm, yenə də deyirəm, həyətə buraxmırdılar. Mən ağlayırdım və deyirdim, niyə belədir və bir gün valideynlərim qayıtdı ki, vaxt gələcək sən özün deyəsən ki, bu günə görə çox sağ olun ki, belə olsun. Yenə də elə də oldu, valideynlərimin sözünə baxdım, məşqlərimi çox məşqlərimi davam elədim və qıradan qeyri-adi görsənsəm də uğurlarımın çox səbəbi sadəliyim və üzərimdə çox işləməyimdir. Arzum budur ki, bizim o qədər gözəl istedadlı balalarımız var. Mən bir güclü idmançı olaraq demirəm, sadə bir Rafael olaraq deyirəm ki, əlimdən nə gəlirsə bu idman sayəsində hər bir insana kömək eləməyə həm borcumdur, bir vətəndaşıma həm də hazıram. Mən çox sağ demək istəyirəm ki, bütün azarkeşlərimə ki, hər yarışlarımda gəlib mənə dəstək olurlar. Həmişə qeyd etdiyim kimi mənim öz əziyyətim 60-70% isə və azarkeşlərin əziyyəti 30-40%-dir. Səfər olaraq bizə verilən enerjini, azarkeşlər bizə verən dəstəyi, enerjini bir səfər olaraq onlara geri qaytarmaq istəyirəm və nəzərinizə çatdırım ki, seminarlardır, necə deyərlər, pulsuz təlimlərdir və tələbələrlə görüşdür və rayonların Azərbaycan rayonlarına gedəcəyik, bölgələrə gedəcəyik. Biz də öz dəstəyimizi əsirgəməyəcəyik və hər bir necə ki bizə qarşılıq verirlər, biz də öz necə deyirlər, həmin enerjini onlara qaytaracağıq və düşünürəm ki, inşallah yenə də azarkeşlərimizi öz necə deyirlər, tatamidə, meydançalarımızda gözləyirik. Onlar olmasa biz qalib də ola bilmərik.